her birinizin dalında böyük Azerbaycan ölkəsi durubdur. Kahraman Azerbaycan askeri, müqəddəs Azerbaycan torpağını, müstəqil Azerbaycan Respublikasının müdafiəsi yolunda irəli. Biz öz torpağımızda vuruşuruq və Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacaqdır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. 27 sentyabr zəfərə aparan tarixi qərardan bir il ötür. Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq, Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başlamışdır. Haqq və şərəf işimiz olan Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əsgər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə, bir yumruq kimi birlik və həmrəlik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Azərbaycan ordusunun sarsıdıcı zərbələri qarşısında duruş gətirə bilməyən işğalçı ölkənin ordusunun müdafiə səddi qısa zaman ərzində yarıldı. Başlanğıcda bir sıra kəndləri və strateji yüksəklikləri işğaldan azad edən ordumuz 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhərini işğaldan azad etdi. Döyüşlərin gedişi zamanı ümumilikdə uzun illər işğal altında olmuş 300 ədək yaşayış məntəqəsi, o cümlədən Tərtər, Xocavənd, Xocalı rayonlarının böyük bir hissəsi azad edildi. Döyüş meydanında biabırçı məğlubiyyətlə üzləşən Ermənistanın baş naziri Azərbaycan prezidentinin şərtlərini qəbul edərək noyabrın 10-da kapitulyasiya aktını imzalamağa məcbur oldu. Noyabrın 20-sində Ağdam, 25-ində Kəlbəcər, dekabrın 1-ində isə Laçın rayonları bir güllə atılmadan azad edildi. 44 gün davam edən döyüşlər zamanı vətən torpaqlarını işğaldan azad edən rəşadətli və müzəffər ordumuzun həyata keçirdiyi uğurlu hərbi əməliyyatlar nəticəsində Ermənistan Respublikasının silahlı qüvvələri darmadağın edilərək, canlı qüvvə və texnik hasardan böyük itkilər verərək geri çəkilməyə məcbur olmuş və döyüş meydanındakı acınacaqlı məğlubiyyətlərinin əvəzini çıxmaq üçün Azərbaycanın münaqişə zonasından və cəbhə xəttindən uzaqda yerləşən şəhər və rayonlardakı mülki infrastruktur obyektlərini, yaşayış evlərini, xəstəxanaları, tibb məntəqələrini, məktəb binalarını, uşaq bağçalarını, dövlət qurumlarının inzibati binalarını, təsərrüfat təyinatlı əraziləri hədəf seçmiş, müxtəlif növ silahlarla, o cümlədən artilleriya və ballistik raketlərlə atışa tutaraq, insanlıq əleyhinə cinayətlər və müharibə cinayətləri törətmiş, mülki şəxsləri vəhşicəsinə qətlə yetirmiş, mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə irimqiyaslı zərər vurmuşlar. Belə ki, Azərbaycanın ikinci böyük şəhəri, çoxsaylı tarixi və mədəni abidələri olan qədim Gəncə, ərazilərində strateji obyektlər yerləşən və keçən Mingəçevir və Yevlax şəhərlərini, Beyləqan, Bərdə, Tərtər, Qəbələ, Goranboy, Ağcabədi, Abşeron, Xızı və digər rayonlarını ballistik raketlər və digər ağır artilleriya qurularından atışa tutulmuşdur. 27 sentyabr 2020-ci il tarixindən 10 noyabrədək Ermənistanın hərbi təcavüzü nəticəsində ümumilikdə 12-si uşaq, 27-si qadın olmaqla 93 mülki şəxs həlak olmuş, 454 mülki vətəndaş yaralanmışdır. Lakin mənfur düşmənin insanlıq əleyhinə bu cinayətləri xalqımızın mübarizlik əzmini sarsıda bilmədi. Rəşadətli ordumuz düşməni döyüş meydanında daha sarsıdıcı zərbələrlə cəzalandırdı. Vətən müharibəsində böyük şücaət göstərən hərbi qulluqçularımızdan 2907 nəfər şəhidlik zirvəsinə ucalmış. Döyüşlərin gedişində həmvətənlərimizdən itkin düşən, yaralanaraq sağlamlığını itirənlər də olmuşdur. Torpaqlarımız qəhrəman şəhidlərimizin, əsgər və zabitlərimizin, qazilərimizin qanı və
canı bahasına işğaldan azad edilmişdir. Azərbaycan hər zaman mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərir. Xatirəsini uca tutur. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş. Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış. Ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq hər il sentyabrın 27-si Azərbaycan Respublikasında anım günü kimi qeyd edilir.